Bakının Nesimi rayonunda yol qəzası baş verib. Hadisə Ziya Bünyadov prospektindəki tüneldə qeydə alınıb. Əfqan Zeynalov idarə etdiyi qumla yüklü KAMAZ markalı yük maşını ilə hərəkətdə olarkən maşının sol qabaq təkəri yerindən çıxıb. İdarə etmədən çıxan yük maşını maniyəni aşaraq qarşı yola çıxıb. Xoşbəxtlikdən qarşı yolda hərəkətdə olan avtomobil olmadığından qəza xəsarətsiz ötüşüb. Yerindən çıxan təkər KAMAZ markalı digər yük maşınına, daha sonra isə Opel markalı avtomobilə çırpılıb. Hadisə yerinə Dövlət Yol Polis İdarəsinin əməkdaşları cəlb olunub. Sürücünün ifadəsi alınıb. Faktla əlaqədar araşdırmalara başlanılıb. Jalə Bayramlı, Cabir Məmmədov, Səs TV.